bu seçkiləri onlar boykot çərçivəsində pozmağa nail olmaq istəyirlər. Məni biraz bunun nəticəsi qorxudur ki, əgər müxalifət doğrudan da 7-si və 9-u sonralar çalışacaq ki, bu seçkini pozsunlar və onlar poza bilərlər tək bir yoluna, yəni o küçə mitinglərini, küçə yürüşlərini daha da miqyasda gücləndirmək. Və əgər biz 12 sentyabrı görmüşsüksə, deməli müxalifət ondan da güclü, ondan da miqyaslı aksiyalar hazırlaya bilər və bu səbkidə ola bilsin ki, onlar nail ola bilərlər və məni bu qorxudur. Yəni, 12 sentyabr, deyək 9-10 oktyabrda təkrar oluna bilər və iqtidar məcbur ola bilər Bakıya həmi qüvvələr cəlb etsin. Ola bilsin, birdən şərti, mən deyirəm, fövqəladə vəziyyət birdən iqtidar yarada bilər və bu özü, deməli, seçkini qeyri-legitim edə bilər. Yəni, bunun ehtimalı var, məni bu qorxudur. Qorxudur ona görə ki, mən biz 88-90-cı illərdən 8 ildir getmişik və mən də istəməzdim ki, cəmiyyət yenə necə deyirlər o axlaqratik keçmişinə qayıtsın.